Ermənilərin Azərbaycan xalqının mədəni irsinə vurduğu ziyandan bəhs edən video çarxı hazırlanıb. Azərbaycan diasporuna dəstək fondunun maliyyə dəstəyi ilə Almaniyada fəaliyyət göstərən Azərbaycan Sosiyeti Timin təşkilatçılığı ilə video çarx ərsəyə gətirilib. Video çarxda ermənilərin Şuşa, Zəngilan, Qubadlı, Ağdam məscidlərində və ümumən Qarabağdakı mədəni irs nümunələrimizdə vurduğu ziyan, törətdikləri ekoloji terror və tarixi saxtalaşdırmaq cəhdləri faktlarla işıqlandırılaraq dünya ictimaiyyətinə çatdırılıb.